Salam, xəbərlərə baxırsınız. Bir müddət öncə Türkiyədə həbs olunaraq Azərbaycana gətirilən sabiq millət vəkili bəstəkar Hüseyn Abdullayevin anası Zeynəb Abdullayeva Azərbaycan Respublikası Prezidenti İlham Əliyevə müraciət ünvanlayıb. Zeynəb xanım oğlunun azadlığa çıxması üçün kömək istəyir. Həbsdə olan sabiq millət vəkili bəstəkar Hüseyn Abdullayevin anası Zeynəb Abdullayeva ölkə başçısına müraciət ünvanlayıb. Zeynəb xanım müraciətində xahiş edir ki, Kürdəxanı təcridxanasında cəza çəkən oğlunun azadlığa çıxmasında ona köməklik etsinlər. Qarşıdan gələn Novruz bayramını tənhalıqda keçirmək istəməyən Zeynəb xanım prezident İlham Əliyev və onun xanımı 1-ci vitse-prezident Mehriban Əliyevadan onun yaşlılığını nəzərə almağı və ona kömək etmələrini xahiş edir. Hörmətli Prezident İlham Əliyev, hörmətli xanım Mehriban xanım, analar anası, mən Abdullayevə Zeynəb Bayraməli qızı, hal-hazırda Kürdəxanada, Sədrxanada saxlanan Hüseyn Abdullayevin anasıyam. Həmən Hüseyn Abdullayev, qurban olum Azərbaycan, müqəddəs torpaqda, baxıb iki dövlədə, qoy sevinsin hər bir ana, yazan oğlun anasıyam, Hüseyn Abdullayevin anasıyam. Mənim oğlum Hüseyin hər zaman bu dövlətin yanında, dövlətin yanında olub, dövlətə sadiq olub. Bütün xalq bilir, bunu bütün millət bilir, bütün Azərbaycan bilir. Ona görə mən sizə xahiş edirəm, hörmətli cənab prezident, hörmətli Mehriban xanım, mən sizdən xahiş edirəm. Bu qabaqdan gəl, mən dəfələrlə sizə müraciət elədim. Müraciətim cavabsız qaldığı üçün məcbur oldum mətbuat vasitəsilə mən sizə müraciət edeyim. Mən sizdən xahiş edirəm, qabaqdan Novruz bayramı, bayram gəlir. Bu bayram günü ərəfəsində xahiş edirəm. Bəzi məsələlər, qalanlıq məsələlər ucubatından anlaşmazlıq olub, Hüseyin Abdullayevin həbs ediblər. Mən də sizdən xahiş edirəm, dönə-dönə xahiş edirəm, cənab prezident, Mehriban xanım xahiş edirəm, qabaqdan bayram gəlir. Bu bayram günü mənim evimdə bu bayramı qarı olmasın. İstəyirəm hər evdə işıq yanır, hər evdə bayram olur, mənim evimdə qaranlıq bayram olmasın. Sizdən xahiş edirəm, bu bayram gününə, mənim ağ biçəyimə, mənim yaşıma baxın, mənim oğluma həsrət qaldığıma, mənim sizə olan məhəbbətimə, mənim sizə olan hörmətimə xatir, ulu öndərimizə olan hörmətimizə xatir, hörmətimə xatir Hüseyn Abdullayevi bu bayram günündə mənə bağışlayasınız, mənim qapım bağlı qalmasın, mənim qapım işıq yandırsın, siz nə qədər mənə hörmət edin, onu əmr verəcəksiniz, hər kəs sizin əmrinizi gözləyir. Əmr verib Hüseyin Abdullayevə azad edib olmasını sizdən xahiş edirəm. Mehriban xanım, sizdən xahiş edirəm. Sol dönə-dönə xahiş edirəm. Mənim dualarım sizə sonuna qədər yetər. Hüseyin Abdullayevi mənə bağışlayın. Çox xahiş edirəm. Siz onu azad olmasına əmrim verməyi sizdən gözləyirəm. Ancaq sizdən gözləyirəm. Cənab prezident Mehriban xanım, sizdən gözləyirəm. Yanvarın 24-də Neft Akademiyası qarşısında təkbaşına aksiya keçirdiyi üçün 30 sutka azadlıqdan məhrum edilən gənc fəal Rəfar Hüseynova yenidən 30 sutka həbs cəzası veriblər. Bu barədə onun atası Füzuli Hüseynov məlumat verib. Gənc fəal Rafael Hüseynzadə fevralın 28-də saxlanılıb. Bu barədə onun atası Füzuli Hüseynov məlumat verib. Füzuli Hüseynov bildirib ki, 2 gün əvvəl fevralın 28-də Mehdiabad qəsəbəsinin polis bölməsinin 3 əməliyyatçısı onların evinə gələrək oğlu Rafael Hüseynzadəni soruşublar. Onlar özlərini təqdim etməyiblər, amma Rafaelin evdə olmadığını söylədikdən sonra gediblər. Stat, oğlum evə gələndə polislərin onu axtardığını söylədim, həyata düşdü. Elə bildim ki, bölməyə gedib. Ancaq bugün Mehdiabad qəsəbəsinin polis bölməsinə gedəndə məlum oldu ki, oğlumu əməliyyatçılar həyətdən aparıblar. Bölmədə Füzuli Hüseynova oğlunun harda saxlanılması və neçə sutka inzibati cəza alması barədə məlumat verməyiblər. Füzuli Hüseynov sonra Abşeron polis idarəsinə gedib. İdarədə oğlunun 30 sutka inzibati cəza aldığını söyləyiblər. Xatırladaq ki, Rəfail Hüseynov yanvarın 24-də Neft Akademiyası qarşısında təkbaşına aksiya keçirdiyi üçün 30 sutka azadlıqdan məhrum edilmişdi. Bugün 14 il öncə öz evinin yaxınlığında qətlə yetirilmiş jurnalist Monitor jurnalının baş redaktoru Elmar Hüseynovun anım tədbiri keçirilib. Tədbirə azadlığa çıxan Mehman Hüseynov da qatılıb. Bugün 14 il öncə öz evinin yaxınlığında qətlə yetirilmiş jurnalist Elmar Hüseynovun anım tədbiri keçirilib. Elmar Hüseynovun məzarı önündə keçirilən tədbirdə jurnalistlər, ictimai-siyasi xadimlər iştirak ediblər. Bu hadisənin üstündən 14 il keçsə də qətlin sifarişçiləri və icraçılarının hələ də tapılmaması bütün çıxışların əsas xətti olub. Çıxış edənlər vurğulayıb ki, Elmar Hüseynovun qətli cəmiyyətə vurulan yaradır və bu zaman-zaman unudulmur.
2 il həbs cəzasından sonra azadlığa çıxan Mehman Hüseynov da tədbirdə iştirak üçün ora gəlib. Mehman Hüseynov xatırladıb ki, 2 il öncə Elmar Hüseynovun məzarı önündə çıxışından sonra həbs olunub. O vurğulayıb ki, bundan sonra da Elmar kimi azad jurnalistika yolunu davam etdirəcək. Turan agentliyinin direktoru Mehman Əliyev deyib ki, Elmarın ölümü azad jurnalistikanı susturmağa yönəlmişdi, ancaq bu məqsədə nail olunmadı, baxmayaraq ki, qətlin təşkilatçıları və icraçıları tapılmadı. Müsavat Partiyasının sədri Arif Hacılın media azadlığının məhdudlaşdırılmasına və siyasi motivli həbslərə görə hakimiyyətin siyasətini tənqid edib, bütün jurnalistlərin və blogerlərin azadlığa buraxılmasının vacibliyini qeyd edib. Xatırladaq ki, Elmar Hüseynov öz parlaq siyasi məzmunu ilə seçilən siyasi sistemi, hakimiyyətin korrupsiyasını, insan hüquqlarının pozulmasını tənqid edən bir sıra media layihələrinin rəhbəri idi. O, 2005-ci il martın 2-sində öz evinin girəcəyində güllələnib. 14 il keçməsinə baxmayaraq, qətlin sifarişçiləri və icraçıları hələ də tapılmayıb. Bugün Sabunçu rayon məhkəməsində Gəncə hadisələrinə görə həbs edilən bir qrup şəxsə hökm oxunub. Gəncə hadisələri ilə bağlı həbs edilən Cavir Əzizov, Gülmirzə Nurzadə, Riya Nurzadə, Fikrət Mirzəliyev, Eyruz Hacıyev, Səbuhi Rəcəbov, Elman Quliyev və Sabir Əzizovun cinayət işi üzrə məhkəmə prosesi başa çatıb. Sabunçu rayon məhkəməsində hakim Məhəmməd Bağırovun sədrliyi ilə keçilən prosesdə hökm oxunub. Hökmə əsasən Cabir Əzizov və Riya Nurzadə 5 il, Gülmirzə Nurzadə, Fikrət Mirzəliyev, Səbuhi Rəcəbov və Sabir Əzizov 6 il, Eyruz Hacıyev 7 il, Elman Quliyev isə 8 il müddətinə azadlıqdan məhrum ediliblər. Azərbaycan ərazilərinin geri qaytarıldığı günü səbirsizliklə gözləyirik. Bu sözləri Böyük Britaniya Parlamentinin üzvü, Britaniya-Azərbaycan Parlament qrupunun sədri Bob Blackman səsləndirib. Böyük Britaniya Parlamentinin üzvü Britaniya-Azərbaycan Parlament qrupunun sədri Bob Blackman müsahibəsində bildirib ki, Böyük Britaniya və Azərbaycan arasında güclü əlaqələr mövcuddur. Əsri müqaviləsi Azərbaycan və BP arasında yenilənib, müxtəlif sahələrdə geniş əməkdaşlıqlar mövcuddur. Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsinə toxunan Bob Blackman deyib ki, Böyük Britaniya Azərbaycan ərazilərinin ermənilər tərəfindən işğal olunmasına dair Bakının qanuni tələblərinin arxasında durur. Hər il parlamentdə anım mərasimləri keçirilir. Stat. Azərbaycanda hazırda 1 milyondan artıq məcburi köçkün var. Biz bu azərbaycanlıların atalarının 100 illərdir yaşadıqları evlərinə qayıtmaq istəyini anlayır və haqlı hesab edirik. Bu məsələ artıq 27 ildir davam edir. Biz ədalətin bərpa olunduğu və Azərbaycan ərazilərinin geri qaytarılacağı günü səbirsizliklə gözləyirik. Bugün Milliyyətçi Gənclər Təşkilatı İran İslam Respublikasının Bakıdakı səfirliyi önündə etiraz aksiyası keçirib. Etiraz aksiyasına Ermənistan Başnazirinin İrana son səfəri zamanı baş verən hadisə səbəb olub. Aksiya insidentsiz başa çatıb. Gənclərin etirazına hələlik İranın Azərbaycandakı səfirliyindən münasibət almaq mümkün olmayıb. Bugün Milliyyətçi Gənclər Təşkilatı İran İslam Respublikasının Bakıdakı səfirliyi önündə aksiya keçirib. Aksiyada məqsəd İran Prezidenti Hasan Ruhaninin Ermənistan Başnaziri Nikol Paşinyanla görüşü zamanı ermənilərə verdiyi dəstəyə və Azərbaycan əraziləri haqqında səsləndirdiyi fikirlərinə etiraz etməkdir. Aksiya iştirakçıları bundan əlavə Cənubi Azərbaycanda həmvətənlərimizə qarşı edilən haqsızlıqlara etiraz edir və onlara dəstək şüarları səsləndiriblər. Polisin müşayiəti ilə səfirlik önünə gələn aksiya iştirakçıları etiraz qətnaməsini səsləndirdikdən sonra onu səfirlik əməkdaşlarına təqdim etmək istəsələr də iş günü olmadığından qətnaməni səfirlik önünə qoymaqla kifayətləndilər. Aksiya insidentsiz başa çatdı. Açıqlama son İranda biz özəlliklə Xocalı soyqırımı günü ermənilər və İran rəsmilərinin göstərdiyi mövqe idi. Azərbaycana qarşı düşmən mövqe idi, açıq-aşkar təhdid idi, açıq-aşkar təhqir idi, Azərbaycanın ərazi iddiası falan. Bu məqsədlə biz də Milliyyətçi Gənclər Təşkilatı olaraq gedirik İran səfirliyinə etiraz qətnamələrimizi verək. Razıyyətinizi oxuyursunuz. Elə bu asayişi pozulmasın.
bir daha İran İslam Respublikasında Azərbaycan Respublikasındakı səfirliyi qarşısında Milliyyəti Gənclər Təşkilatının etiraz qətnaməsini oxuyuram. Deməli, fevral ayının 11-i İran İslam Respublikasının prezidenti Həsən Ruhani İslam İnqilabının 40 illiyi münasibəti ilə nitqində Azərbaycan Respublikasına ərazi iddiaları irəli sürməsi, ölkəmizin ərazi bütövlüyünü və suverenliyini şübhə altına alması, fevral ayının 26-sı isə Xocalı soyqırımını törətməkdə siyasi məsuliyyət daşıyan Ermənistan hakimiyyətinin başçısı Baş nazir Nikol Paşinyanla görüşü və Ermənistana dəstək verməsi, səfər zamanı Ermənistan liderinin yerdə erməni icması və digər görüşlərində Azərbaycan əleyhinə açıq təxribat xarakterli çağırış və şüarlara göz yumulması və şərait yaradılması İran siyasi hakimiyyətinin Azərbaycana qarşı vəkilli iddialarının olduğunu açıqca göstərir. Biz İran siyasi hakimiyyətinin ölkəmizə və xalqımıza qarşı bu kimi fəaliyyətlərini pisləyirik. Xalqımızın yaşadığı bölgələrə hücum edən, mülki əhalinin qətl edən düşmənlərimizlə olan əlaqələriniz insanlığa sığmayan addımdır. Sizlər dini istismar edən, onu siyasi hakimiyyəti qorumaq və möhkəmləndirmək üçün alətə çevirən, inanclı insanları aldadan bir rejimi təmsil edirsiniz. Azərbaycanın güneyində soydaşlarımızı türk olduqları üçün siyasi diskriminasiyaya məruz qoyan, onların nəinki ictimai siyasi, hətta milli mədəni və dil haqlarını tanımayan mültəzi Molla rejimi bu kimi rəzil siyasəti ilə rəsmi ritorikada güya İran-Azərbaycan qardaşlığı, xalqların dostluğu kimi saxta ibarələrin əslində səmimiyyətsizlik, saxtakarlıq və yalandan başqa bir şey olmadığını əyani şəkildə ortaya qoyur. Bəyan edirik ki, ölkəmizə və soydaşlarımıza qarşı olan məkirli iddialarınızı pisləyirik. Bir zamanlar Abil Məhərrəmovun korrupsiya bataqlığına çevirdiyi Bakı Dövlət Universiteti beynəlxalq nüfuzunu itirməkdə davam edir. Dünyanın nüfuzlu təhsil saytı University Ranking by Academic Performance 2018-2019-cu tədris ili üçün ali məktəblərin dünya üzrə reytinglərini açıqlayıb. 2500 universitetin yer aldığı siyahıya Azərbaycandan cəmi bir ali məktəb, Bakı Dövlət Universiteti düşüb. Olduqca qabarıq siyahıda Bakı Dövlət Universiteti ən son sıralarda 2452-ci yerdə qərarlaşıb və B kateqoriyasını alıb. Siyahının ilk üçlüyünü Harvard, Toronto, Oxford universitetləri tutur. Saytın qiymətləndirmə meyarlarının əsasını universitetin elmi nailiyyətləri bu işlərin beynəlxalq aləmdə tanınması təşkil edir. Qeyd edək ki, son illərdə Bakı Dövlət Universiteti bu siyahıda xeyli geriləyib. Belə ki, 2015-2016-cı ilin nəticələrinə görə 1872-ci pillədə, ötən ilin nəticələrinə görə isə 2367-ci sırada qərarlaşıb. Bugünlük və bu həftəlik bu qədər. Yeni həftədə görüşmək ümidi ilə sağ olun, salamat qalın.